بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، Əziz qardaşlarım, hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Yenə təfsir elminin əsasları barədə dərslərimiz davam edir. Bugün biz sizə təfsir barədə danışacaq. Təfsir kəlməsinin lüğəti mənası örtülmüş bir şeyi açmaq deməkdir. Əl-fəsr sözündən əmələ gəlib. İstilahi mənada isə təfsir, Qur'an-ı Kerimin mənalarının açıqlanmasına deyilir. Təfsiri öyrənmək vacibdir. Bu xüsusda Uca Allah buyurur, bu mübarək kitabı insanların onun ayələrini düşünüb anlaması və ağıl sahiblərinin də ondan ibrət götürməsi üçün sənə nazil etdik. Həmçinin Allah subhanətə alə buyurur, başqa bir ayədə, məyər onlar Quran haqqında düşünmürlərmi, yoxsa qəlbləri qıfıllıdır? Birinci ayədə Uca Allah mübarək Quranın nazil olmasındakı hikmətin, insanların ayələri düşünüb anlaması və ağıl sahiblərinin də ondan ibrət götürməsi olduğunu bəyan edir. Burada düşünmək deyildikdə mənaları barədə fikirləşmək nəzərdə tutulur. Belə olmasaydı, Quranın nazil olmasında hikmət də olmazdı, fayda da olmazdı və Quran sadəcə təsirsiz sözlərdən ibarət olardı. İkinci ayədə isə Allah Quran haqqında düşünməyənləri tənqid edərək, onun səbəbinin həmin şəxslərin qəlblərinin qıfıllı olması və bu səbəbdən də onların xeyrə nail olmamaları ilə açıqlayır. Həqiqətən də, Qurandan uzaq düşmüş kimsə sudan kənara çıxmış balığa bənzəyir. Necə ki, balıq susuz yaşaya bilmir, eləcə də Quransız insan yaşaya bilməz. Allah yanında həmin insan ölü hesab olunur. Əbu Abdurrahman Əs-Süleymi rahiməhullah demişdir, Osman ibn Əffan, Abdullah ibn Məsud və başqa sahabələr bizə Quran oxutdurarkən deyərdilər, biz Peyğəmbər sallallahu aleyhi və səlləmdən 10 ayə eşitdikdə onu öyrənib onu əməl etməyincə digər ayələrə keçməzdik. Şeyxülislam ibn Teymiyyə rahiməhullah demişdir, adətən kimsə tibb və ya riyaziyyat kimi elmlər barədə hər hansı bir kitab oxuduqda onun açıqlamasını da oxuyur. Yəni onu araşdırır. Bəs niyə bəzi müsəlmanlar Allahın kitabını araşdırmır, onun təfsirini oxumur? Axı, insanları günahlardan qoruyan, onları saadətə qovuşduran, dini və dünyəvi işlərini düzəldən Qurandır. İbn Teymi rahiməhullahın sözü burada tamamlanır. Elm əhli Quranın mənalarını həm şifahi, həm də yazılı şəkildə insanlara bəyan etməlidir. Bu xüsusda Uca Allah buyurur, o zaman Allah kitab verilənlərlə əhd bağlayıb, siz o kitabı mütləq insanlara aydınlaşdıracaqsınız və onu gizlətməyəcəksiniz, deyə buyurdu. Onlar isə bu əhdi qulaq ardına vurub, onu ucuz qiymətə satdılar. Onların bu alveri necə də pistir. Təfsir elminin öyrənilməsində əsas qayə,
tərifə layiq məqsədlər və böyük səmərlər əldə etməkdir ki, bunlar da Quranın verdiyi xəbərləri təsdiqləmək, onlardan faydalanmaq, əhkamlarını Allahın buyurduğu şəkildə tətbiq etmək, ha belə Allaha elmli şəkildə ibadət etməkdir. Qurandan danışan, onun mənasını izah edən, müsəlmana vacib olan bilirsinizmi nədir? Qurandan danışan kəs ilk növbədə uca Allahın adından açıqlama verdiyini və onun buyurduğu mənaya şahidlik etdiyini düşünməlidir. Həmin vaxt o, Allah barəsində yalan danışmaqdan, bununla da harama düşməkdən, qiyamət günü isə buna görə rüsvay olmaqdan və buna görə cavab verməkdən qorxmalıdır. Bu xüsusda uca Allah buyurur, de, Rəbbim həm aşkar, həm də gizli törədilən yaramaz əməlləri, hər cür günahı, haqsızcasına zülm etməyi, Allahın haqqında heç bir dəlil nazil etmədiyi bir şeyi ona şərik qoşmağınızı və bilmədiyiniz şeyləri Allahın əleyhinə söyləməyinizi haram buyurmuşdur. O həmçinin buyurur, sən qiyamət günü Allaha qarşı yalan uyduranların üzlərini qapqara görəcəksən. Məğer cəhənnəmdə təkəbbürlülər üçün yer yoxdur. Beləliklə, bizə aydın olur ki, heç bir müsəlman Quran barədə öz istədiyini danışa bilməz. Yalnız onun təfsirlərinə baxmalıdır. Xüsusilə də Quranı izah edən hədislərə. Yaxşı, bəs Quranın təfsiri nəyə istinad edir? Yəni, Quranın təfsirini öyrənmək üçün nəyə müraciət etməliyik? Qurana təfsir edərkən, indi deyəcəyimiz mənbələrə müraciət etmək lazımdır. Birincisi, elə uca Allahın öz kəlamına, yəni Quranın bir ayəsi digər ayəsini izah edə bilir. Belə ki, Quranı nazil edən Allahdır və bunun mənasını da onun özü daha yaxşı bilir. Təfsirin bu qisminə indi deyəcəyimiz ayələri misal göstərmək olar. Məsələn, uca Allah buyurur, şübhəsiz ki, Allahın dostlarının heç bir qorxusu yoxdur, onlar kədərlənməyəcəklər. Ayədəki Allahın dostları kəlməsini sonrakı ayə izah edir. Onlar iman gətirmiş və Allahdan qorxmuşlar. Demək, Allaha iman gətirən və Allahdan qorxan insanlar heç nədən qorxmaz və heç bir şeyə görə qiyamət günü kədərlənməzlər. İkinci misal, Allah subhanahu taala buyurur, sən nə bilirsən ki, gecə yolçusu nədir? Yenə bu ayədəki gecə yolçusunu sonrakı ayə açıqlayır. Sonrakı ayədə buyurulur, bu, qaranlıqları dəlib keçən ulduzdur. Quran-ı Kərimdə neçə-neçə belə ayələr var ki, bir ayəni digər ayə açıqlayır. İkinci mənbə Rasulullah sallallahu aleyhi ve sellemin hədisləridir. Yəni, elə ayələr var ki, Allah subhanahu teala onu açıqlamayıb. Rasulullah sallallahu aleyhi ve sellem onu açıqlayıb. Belə ki, Rasulullah sallallahu aleyhi ve sellem uca Allahın adından təbliğ edəndir. İnsanlar arasında Allah kəlamının mənalarını ən yaxşı bilən də odur. Allah subhanahu teala Quran-ı Kerimdə buyurur, وَاَنْزَلْنَا اِلَيْكَ الذِّكْرَ لِتُبَيِّنَ لِلنَّاسِ مَا نُزِلَ اِلَيْهِمْ Biz bu Quranı sənə nazil etdik ki, onu insanlara sən başa salasan. Buna dair misal çəkək. Ayələrin birində deyilir, yaxşı iş görənlər üçün ən yaxşısı və bundan da üstünü vardır. Peyğəmbər sallallahu aleyhi ve sellem bu ayədəki bundan da üstünü vardır kəlməsini qiyamət günü Allahı görmək kimi izah edir. İmam Müslimin Səhih əsərində Suheyb ibn Sinandan rivayet olmuş hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, sonra pərdə aradan qaldırılacaq. İnsanlara
İzzət və cəlal sahibi olan Allaha baxmaqdan daha sevimli bir şey verilməmişdi. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm bu ayəni oxuyur. Yaxşı iş görənlər üçün ən yaxşısı və bundan da üstünü, yəni Allahı görmək vardır. İkinci misal, Allah subhanahu təala buyurur ki, düşmənlərə qarşı bacardığınız qədər qüvvə və döyüş atları hazırlayın. Peyğəmbər sallallahu əleyhi və səlləm bu ayədəki qüvvə sözünü ox və s. atmaq kimi izah etmişdi. Yəni, döyüşə hazırlıq görmək. Quran ayələrini təfsir etmək üçün üçüncü mənbə səhabələrin təfsirləridir. Ələl xüsusda onlardan elmi olanları və təfsir elmi ilə məşğul olanları. Belə ki, Quran onların zamanında və onların dilində nazil olmuşdu. Həmçinin ona görə ki, onlar Peyğəmbər sallallahu əleyhi və səlləmə yaxın olmuş, ondan sonra ən çox haqqı tələb edən insanlardan sayılmışlar. Buna da bir misal çəkək. Uca Allah buyurur, əgər xəstə və ya səfərdə olsanız, yaxud sizlərdən biri ayaq yolundan gəlibsə və ya qadına toxunmuşsa, su tapmasanız təmiz torpaqla təyəmmüm edin. Səhih bir rəvayətdə deyilir ki, İbn Abbas radiyallahu anhuma bu ayədəki qadınlara toxunmuşsunuzsa sözünün yaxınlıq etmək, yəni cinsi əlaqə mənasında olduğunu izah edib. Dördüncü mənbə təfsiri həmin sahabələrdən radiyallahu anhum öyrənən tabinlərdir. Belə ki, sahabələrdən sonra ən xeyirli insanlar tabinlərdir. Bir də ki, onların dövründə hələ ərəb dili çox dəyişdirilməmişdi. Bu səbəbdən də onlar digərləri ilə müqayisədə Qur'anı daha yaxşı başa düşürdülər. Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, tabinlər hər hansı bir məsələdə yekdil rəy üzərində olarsa, həmin məsələ şək şübhəsiz dəlil hesab olunar. Yox, əgər müxtəlif rəylərdə olarlarsa, o zaman onlardan bəzilərinin rəyi digərlərindən və ya onlardan sonra gələnlərin söylədiklərindən üstün hesab edilməz. Belə olduğu halda Qur'anın, sünnənin və ümumilikdə ərəblərin dilinə yaxud da səhabələrin sözünə əsaslanmaq gərəkdir. İbn Teymiyyə rahimehullah həmçinin demişdir, hər kim başqalarının açıqlamalarını səhabələrin və tabinlərin məzhəblərinə və təfsirlərinə tərcih edərsə, yəni bundan üstün hesab edərsə, xəta etmiş olar və bidətə düşmüş sayılar. Həmin məsələdə iştihad etmiş olarsa, onun xətası bağışlanır. Kim onların sözünə müxalif olarsa, Qur'ana onların təfsirinə müxalif açıqlama verərsə, həm dəlil, həm də məqsəd baxımından xəta etmiş olar. Quran-ı kərimi izah edərkən həmsinin lüğəti mənaya da baxılır. Allah subhanahu teala buyurur, əyyətən biz sənə kitabı haqq olaraq nazil etdik ki, insanlar arasında Allahın sənə vəhiy etdiyi ilə hökum verəsən. Digər ayədə buyurur, biz Quranı ərəbcə nazil etdik ki, onu anlayasınız. Yenə bir ayədə Allah buyurur, biz hər bir elçini ancaq öz xalqının dilində danışan göndərdik ki, haqqı onlara bəyan etsin. Yəni, dil, lüğəti məna, Quranın başa düşülməsində də önəmlidir. Lakin, lüğəti məna şəri mənaya müxalif olduqda, şəri məna əsas götürülür. Lüğət kənara qoyulur. Çünki Quran dili yox, şəriəti bəyan etmək üçün nazil olur. Yalnız lüğəti mənanın daha üstün olduğunu bildirən dəlilin olması istisnadır. Lüğəti məna ilə şəri mənanın ziddiyyət təşkil etməsinə və şəri mənanın əsas götürülməsinə misal Uca Allahın münafiqlər barədə buyurduğudur. Heç vaxt onlardan ölmüş bir kəsin cənazə namazını qılma. Lüğətdə
Əs-salə sözünün mənası dua deməkdir. Şərii mənada isə burada xüsusi formada ölmüş bir kəsin yanında duraraq onun üçün dua etməyə deyilir. Burada da şərii mənası əsas götürülür. Lüğətə istinad etmək olmaz. Belə ki, xitab olunanlar üçün müraciət olunanın məhz bunu etməsi nəzərdə tutulur. Münafiqlər üçün ümumən dua etməyin qadağan olunduğunu bildirən dəlil isə başqadır. Lüğəti məna ilə şəri mənanın ziddiyyət təşkil etməsinə və lüğəti mənanın əsas götürülməsinə misal Uca Allahın bu ayəsidir. Onların mallarından sədəqə götür ki, bununla onları paş edib təmizə çıxarasan. Onlar üçün dua et. Burada əssalə sözü dua mənasını ifadə edir. Buna dəlil İmam Müslimin Abdullah ibn Əbu Avfa radiyallahu anhdan rəvayət etdiyi hədisdir. Həmin hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə bir qövmün sədəqəsi gətirildikdə onlara dua edərdi. Bir dəfə atam da ona sədəqə gətirdi və o belə dedi. Allahım, Əbu Avfanın ailəsinə xeyir bərəkət ver. Bugünlük bu qədər, qardaşlar. Gələn dərs inşallah təfsirdəki müxtəlif üslublardan danışacaq. Yenə hamımızın adından Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha dua edib deyirəm. Allahım mənfəənə bimə əlləmtənə və əllimnə mə yənfəunə və zidnə ilmə. Subhanək Allahumma və bihəmdik. Əşhədu ən lə iləhə illə ənd, əstəxfiruka və atubu iləyik.